Çin Xalq Respublikasının paytaxtı Pekində 28 may Respublika günü münasibətilə rəsmi qəbul təşkil edildi. Çinin dövlət rəsmilərinin, diplomatların, bu ölkədə yaşayan soydaşlarımızın, yerli ictimaiyyət nümayəndələrinin iştirak etdikləri tədbirdə əvvəlcə Azərbaycanın və Çinin dövlət himnləri səsləndi. Azərbaycanın Çindəki səfiri Əkrəm Zeynallı Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cumhuriyyətinin qısa dövrdə böyük nailiyyətlərə imza atdığını, siyasi iqtisadi sahələrdə islahatlar həyata keçirdiyini, bir çox ölkələrdən də əvvəl qadınlara seçki hüququnu təmin etdiyini dedi. Bildirdi ki, Azərbaycan Xalq Cumhuriyyətinin hüquqi varisi olan Azərbaycan Respublikası görkəmli dövlət xadimi Heydər Əliyevin müəyyənləşdirdiyi siyasət sayəsində sürətlə inkişaf edir. Beynəlxalq arenada mövqeləri güclənir. Əkrəm Zeynallı 44 gün davam edən vətən müharibəsinin yekununda Azərbaycanın öz torpaqlarını Ermənistanın işğalından azad etdiyini, Dağlıq Qarabağ münaqişəsinin artıq tarixə çevrildiyini dedi. Diplomat tarixi kökləri qədim İpək yolu dövrünə gedib çıxan Azərbaycan-Çin əlaqələrinin hazırda bütün sahələr üzrə dinamik inkişaf etdiyini, bu münasibətlərin qarşılıqlı hörmət və etimada söykəndiyini dedi. Çin Xarici İşlər Nazirinin müavini Wu Jianhao, Azərbaycanın Prezident İlham Əliyevin liderliyi altında siyasi sabitliyə və sürətli iqtisadi inkişafa nail olduğunu bildirərək, Çinin yaxın dost və tərəfdaş ölkə kimi Azərbaycanın bu uğurlarına sevindiyini diqqətə çatdırdı. O, Prezident İlham Əliyevin liderliyi və zəhmətkeş xalqımızın səyləri ilə Azərbaycanın gələcəkdə daha böyük uğurlar qazanacağına inandığını dedi. Wu Jianhao pandemiyanın yaratdığı çətinliklərə baxmayaraq, ölkələrimiz arasında münasibətlərin müxtəlif sahələrdə inkişafının davam etdiyini, bir kəmər bir yol təşəbbüsü çərçivəsində məhsullar nəticələrinin əldə olunduğunu diqqətə çatdırdı. O, dövlət başçılarının ölkələrimiz arasında münasibətlərin inkişafı ilə bağlı niyyətlərinin həyata keçməsi, ikitərəfli münasibətlərin daha yüksək səviyyəyə qaldırılması istiqamətində Çinin Azərbaycanla işləməyə hazır olduğunu bildirdi. Bütün Azərbaycan xalqının milli gününü kutluyorum. Allah daima bu günleri barış içinde, huzur içinde bütün milletimize yaşatsın. Malumunuz bizler burada kilometrelerce uzaktayız ama bu duyguları burada bugün hep beraber yaşıyoruz. Bizler iki ülke ama tek millet olarak her zaman birbirimizle gurur duyuyoruz. Ben başta tüm Azerbaycan halkı olmak üzere tüm milletimizin bu mutlu gününü tebrik ediyorum. Ve inşallah daha iyi günlerde birlikte olmayı Yüce Allah'tan niyaz ediyorum. I'm so happy to be here. I want to like to congratulate the people of Azerbaijan. Bugün burada olmaqdan çox məmnunam. Azərbaycan xalqını, dövlətini Əlamətlər gün münasibəti ilə təbrik edirəm. Pakistan xalqı və dövləti Azərbaycan xalqı ilə həmrəydir. Azərbaycan bizim ürəyimizdədir. Biz çox yaxınıq, qardaşıq. Fürsətdən istifadə edərək Azərbaycan xalqını əzimli qələbə, ərazilərin işğaldan azad olunması və Dağlıq Qarabağ münaqişəsinin həlli münasibəti ilə təbrik edirəm. Biz bunu həm də öz qələbəmiz kimi hesab edirik. Çox möhtəşəm qələbədir. Biz Azərbaycan xalqını həmişə dəstəkləyəcəyik və bu tam dəstək olacaq. You have our full support always. Qardaş Azərbaycan xalqını İstiqlaliyyət günü münasibəti ilə ürəkdən təbrik edirəm. Gürcüstan və Azərbaycan strateji tərəfdaş, yaxın dost və qonşudurlar. Bizim bir çox ümumi cəhətlərimiz və maraqlarımız var. Bugün Pekində Azərbaycanın Respublika gününü qeyd etmək çox xoşdur. Ümid edirəm ki, gələcək illərdə hər iki dövlətin Çin ilə münasibətləri daha da inkişaf edəcək, dərinləşəcək. Bir daha Azərbaycan səfirini, Azərbaycan icmasının üzvlərini ürəkdən təbrik edirəm. Azərbaycan xalqını istiqlalın 103-cü il dönümü münasibəti ilə təbrik edirəm. Bu, böyük bir tarixdir. Azərbaycan zəngin mədəniyyət və sivilizasiyaya malik ölkədir. Azərbaycan bu yaxınlarda çoxdan qalan bir problemin, Dağlıq Qarabağ münaqişəsinin həllinə nail olmaqla böyük bir uğura imza atdı. Fürsətdən istifadə edərək həm istiqlaliyyətin 103-cü il dönümü, həm də qələbə ilə əlaqədar Azərbaycan xalqını güclü lider və mütərəqqi rolu olan Prezident İlham Əliyevi təbrik edirəm. Mərasimdə Azərbaycan haqqında video saxlar, habelə Şuşada keçirilmiş Xara Bülbül Musiqi Festivalından hissələr nümayiş olundu. Ziyafətdə milli mətbəximizin təamları, o cümlədən plov, dolma, kebab və qutab təqdim edildi.